Salam dostlar, bu videoda sizə səyahət sumkamda nələr var onu göstərəcəm. İlk öncə deyim ki, ilk başlarda mən harasa gedəndə sumkama nə var, nə yox yığırdım. 2 günlük gedəndə, 1 həftəlik gedəndə 1 aylıq paltar götürürdüm. Dəyişən paltar, 2-3 fərqli ayaqqabı, belə zırıltı da 3 dənə kompüter götürürdüm. Hiss edirəm ki, bunları mən istifadə eləmirəm. Bir də ki, mən hal-hazırda minimalist olmağa çalışıram. Çünki bundan sonraki videolarda evi də çəkəcəm. Yəni, otağım nə vəziyyətdədir, onu da çəkəcəm sizə. Yəni, minimalist olmaq bu həyatda ən istədiyim şeydir və buna doğru gedirəm. Bu yay bu səyahətlərə biraz ara verib başlayacağım da bəzi düzəlişlər edeyim. Bu videonun mövzusu bu sumkamda hal-hazırda nələr var. Bu sumkamda da çox şey var. Çünki bayağı təyyarədə ayağımın altındaydı. İstəyirdim nəsə götürüm, axtarıb tapa bilmirdim. Baxıram ki, bəzi şeylər var ki, çox götürmüşəm. Əsas ən çox götürdüyüm şeylər də bu kabellərdir. Yəni adaptor, USB-lər, fərqli-fərqli şnurlar da belə hansı ki istifadə eləmədiyim şnurlar. Ya, bunu istədim çəkim, elə təyyarədə yadıma düşdü ki, elə bu barədə də çəkim. Dedim ki, mən əvvəl 2 sumka ilə gəzirdim, indi artıq 1 sumkaya düşmüşəm. Yavaş-yavaş bunu da azaltmağa çalışıram, bunu da yüngülləşdirməyə çalışıram. Gedə görə nə çəkirəm. İlk öncə boşaldacağım. Çantanı başdan aşağı hamısını boşaldıram və sizə göstərim. Böyük cibdən başlayayım. Çünki orada əsas şeylər var. Laptoplarım. Bu arada bu çanta Swiss-in çantasıdır və tərəyim ilə də sizə deyirlər ki, laptopunuzu çıxardın. O zaman artıq laptopu çıxartmaya ehtiyac yoxdur. Qaldırırsınız, açırsınız belə bu şəkildə, indi göstərəcəm. Və siz artıq hər dəfə laptopu çıxartmaya ehtiyac yoxdur. Kameranı biraz hündür yerə qoydum, oradan çəkirəm. Daha yaxşı görəsiniz. Sumkanı 2 yerə açılır, laptop bölümü 2 yerə bölünür. Burada bir dənə laptopum var. Bunu videolar üçün istifadə edirəm və özümün şəxsi istifadəsi üçün istifadə edirəm. Burada bir dənə USB Type-C adaptörü var. USB Type-C adaptörü da hər iki kompüter üçün, yəni bu kompüterə də, bu kompüterə də, telefona da yarayır. Zapas kimi götürmüşəm. Bu laptopun öz adaptörüdür. Bu da onun kabelidir. Başlığı biraz fərqlidir. Yəni USB Type-C deyil, bilmirəm niyə. Bu da buradan çıxdı. Açqimdir, eynəyim. Ray-Ban'ın eynəyi. Bu şeydir məndədir. Mouse var. Apple'ın öz mouse-udur. Bir dənə də laptop. Bu iş üçün istifadə edirəm. ThinkPad. Lenovo ThinkPad. Bu cibdə heç nə yoxdur artıq. Keçək bu birisinə. Kameranın qabıdır, DJI Osmo Pro paket 3-ün qabıdır. Adaptor. USB Type-də. Daha doğrusu saat üçündür bu. Bu arada saatı da zərət qəyə qoyum. USB Type-C adaptorudur. Burada nəyimiz var? Burada heç nə yoxdur balaca ciblərində. Və telefon. Samsung'un Z Fold 4'ü, Ətir. Burada da işin yoxdur, bu cibi açacağım. Burada lenslərim var, açqim var, digər açqi, kontakt lensim var. Lensləri də götürmüşəm ki, birdən lazım olsa istifadə edeyim. Göz damcısı var, gözə aid olan şeylər var da belə deyək. Açqi yerində, balaca bir dənə açqi cibidir. Hər iki göz damcılarım buradadır. Eynək silmək üçün belə fiber dəsmal. İndi magic boom, gələk. Burada mənalı, mənasız nə istəsəz var. Kompüter üçün belə bir kabel var. Thunderbolt deyirlər. Əgər SD kart taxmaq istəsəm, yəni kameranın kartını taxmaq istəsəm, bunu istifadə edirəm. Həm də burdan internetə qoşmaq üçün, yəni şəbəkə internetinə qoşmaq üçün, HDMI-ya qoşmaq üçün istifadə olunan bir şeydir. Amma məsələ arasında da bundan 3 dənə var. İndi göstərəcəyim sizə. Bir də var, bu da bununla eyni şeydir. Mənim maraqlıdır, bunun ikisini niyə götürmüşəm?
tamamen aynı funksiyalardır. Bunu buradan yığıştıracağım. Çünkü bu daha istifadeye yararlıdır. Çünkü burada hem USB Type-C var, hem USB var, hem 2 tane HDMI var, hem VGA girişi var, hem data girişi var, yani internet girişi var, hem büyük SD kart girişi var, hem micro SD kart girişi var, 3 tane de USB girişi var. Bu daha çox istifadəyə yararlıdır. Bunu artıq növbəti dəfə mənim çantamda olmayacaq. Amma gətirmişəm. Çünki vaxtım yox idi çox eşməyə. Bu da yenə də bu bunlar kimi eyni bir şeydir. Sadəcə bunun bunu nəyə görə götürmüşəm? Bəzən olur ki, bu kompüterdən istifadə eləməli oluram. Bunda da SD kart yeri var deyə götürmüşəm. Əslində bunu çox güman ki, bunu çıxardacam aradan, bu qalsın. Çünki mən SD kartı bu kompüterdə istifadə eləmirəm, mənə lazım deyil. Hansı ki, bu ikisi mənim işimi görəcək. Bunu çıxartdım. Görürsünüz, video gelişdikcə istifadə edirəm. Bu arada bunların modeli bu Mikondur, daha doğrusu Mokindir. Bu Targusdur, bu da Ugreen'dir. Ugreen daha çox böyük markadır. Bu da Anker'in səhv eləmirəmsə 65 yox maksimum 40 gigabit maksimum 40 gigabit 240 watt power verən USB-sidir. Bu çox bahalı USB-dir. $30 almışam keçə bir dənə balaca USB-ni. Bu da lazımsızdır əslində. Bunu da çıxardacam. Sadəcə internetə qoşmaq üçün, yəni kompüterimi, laptopumu birbaşa heç nəsiz internetə qoşmaq üçün istifadə olunan bir şeydir. Bu işi də artıq bu görür. Ona görə bu ikisi getdi. Gələn dəfə olmayacaq. Çəkdi. Burada Apple-ın AirTag-ı var. Apple AirTag-ını əgər çantam itərsə, hər hansı bir şey, yəni lazım hardasa unudarsam, bundan tapa bilərəm. Apple-ı bilməyənlər üçün deyim ki, $25-lıq bir balaca bir şeydir. Çantaya atırsınız, hər yerdə istifadə edirsiniz. Hand sanitizer-dir. Burada xırda SD kartlar var, mikrokartlar. Bunlar da lazım olanda, kamerada əgər yaddaşı qurtaranda bunları dəyişə bilirəm. USB Type-C-dən Lightning-ə, yəni Apple-ın naushnikini zariyyətkəyə qoymaq üçün və ya bu mouse-ı. Bu Cisco-nun 250 GB USB flash drive-idir. Səhvən önünüzü bir neçə dənə olmalıdır. Burada bir dənə də, iki dənə də var. Hələsi 250 GB-dır, yüksək sürətli flash kartdır. Exona. Bu da mənim bu USB ilə istifadə elədiyim hard drive-dir. External, barmaq izi olan və barmaq izi ilə yəni aktivləşdirilən və USB Type-C-si olan 2 TB-lıq Samsung-un T7 Touch deyən bir model hard diskidir. Bu yüksək sürətli kabel ilə istifadə edirəm həmişə bunu. Başqa burada heç nə yoxdur. Yan ciblərində SFP modul, yəni bu işdə istifadə edəcəyim bir şeyləri yol üstə atdım, birdən lazım olar. Bunlar fiber optiki sadəcə routera qoşmaq üçün istifadə olunan modullardır. Bu iş üçündür, yəni inanmıram ki, sizə maraqlı olar. Çantanın digər tərəfində bir qolunda isti saxlamaq istəyirsinizsə belə foildən istifadə olunan bir şey var, bir yer var. Burası boşdur. Bunu da göstərmiş olaq. Və digər tərəfdə də yolda geyinmək üçün bir cüt corab, əgər lazım olarsa. Əgər soyuq olaramsa, kurtka lazımsa. Və bir dənə də t-shirtim olmalıdır. Bir dənə də t-shirt var. Bu da bu cibdən paltarları yumurluq qoyursunuz. O yer qənaət eləmək üçün. Bunlar hələ ki lazım deyil, geri qoyuram yerim. Qıskalı ola bilər lazım. Sumkam minimala endirmişəm. Amma yenə də hər dəfə səyahət etdikcə bəzi şeyləri azaldıram. Amma bu dəfə tapdığım 2 dənə bunu 100% azaldacaqam. Çox güman ki, o Cisco-nun USB-ləri də mənə lazım deyil burada. Bir dənəsini ən azından, bir dənəsini ata bilərəm çantama. Bir də ki, bu düşməmişdi bayaq zibilə. Bu da USB card reader-dir. USB-ni taxırsan kompüterə, doğru düzgün işləyən bir şeydir, xoşuma gəlmir. Başqa heç nə, bir də kaşlokum var. Səyahət çantanızı həmişə çalışın minimum eləyin. Ümumiyyətlə, həyatda minimalist olmaq çox yaxşı bir şeydir. Yəni, bunu mən maksimum dərəcədə eləməyə çalışıram. Hər dəfə
Hər ay girirəm, məsəl üçün, bir 10 dənə tişörtümü, 10 dənə şalvarımı atıram ki, onları mən çox olanda həm nə geyinəcəyimi bilmirəm, çətinlik çəkirəm, həm də ki, o insan beynində çox yorucu bir şey olur. Hətta bu varlı insanların bu barədə necə bir minimalist olduğunu bilirsiniz hər halda. Mark Zuckerberg-dir, nə bilim, Acun Ilıcalı-dır türklərdə, bunları bildiyim qədərinə həmişə eyni t-shirt ya da short geyinirlər. Buna görə də çalışıram ki, minimalist olum, çox əşyalarım olmasın, lazımı keyfiyyətli və minimum şeylərdə saxlamağa çalışıram. Videonu izlədiyiniz üçün çox sağ olun. Yeni-yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bildirimləri açmağı unutmayın. Əgər sualınız varsa komentlərə yazın. Dediyim kimi, komentləri oxuyuram və o barədə videolar çəkməyə çalışacağım. Hər gün yeni-yeni şeylər eləməyə çalışıram. Hər gün özümü də inkişaf etdirməyə çalışıram. Siz də bu barədə özünüz üzərində işləyin. Ümumiyyətlə, bu barədə tövsiyələr verə bilərəm və motivasiya edəcək videolar da çəkəcəm sizin üçün. Biraz özgüvəninizi artıracaq və gələcəyinizə dair yeni-yeni xəyallar quracaq, yeni-yeni planlar quracaq videolar da hazırlayacağım sizlər üçün. Və belə, yenidən aktivləşmək lazımdır, yenidən kanala aktiv eləmək lazımdır və mənim motivasiyamı artırın. Mən də sizin üçün maraqlı videolar çəkəcəm. Özünüzə yaxşı baxın, zənglər gəlir, dayanmır bayaqdan. Təşəkkürlər.